Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü və ya üzvü olan Qazaxıstan, Özbəkistan və Qırğızıstan Rusiya Federasiyasında qismən səfərbərliyi elan edildikdən sonra öz vətəndaşlarına Ukraynada döyüşməyi qadağan edib. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. Qeyd olunub ki, bu ölkələr öz vətəndaşları üçün Ukraynaya qarşı müharibədə iştirakə görə cinayət məsuliyyəti nəzərdə tutur. 5 ildən 10 ilə dək həbs. Bildirilib ki, əmlakın müsadirəsi də mümkündür. Xatırladaq ki, ötən gün, sentyabrın 21-də Vladimir Putin Rusiyada qismən səfərbərliyi elan edib. Putinin qismən səfərbərliyi elan etdiyi çıxışından sonra ruslar kütləvi şəkildə aviabilet almağa və ölkəni tərk etməyə başlayıblar. Həmçinin müxtəlif şəhərlərdə səfərbərliyə qarşı aksiyalar təşkil olunub.